Gələn il Azərbaycanda əmək pensiyasının minimum məbləği 240 manat olacaq. Bu, Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılan əmək pensiyaları haqqında qanuna dəyişiklik layihəsində əksini tapıb. Dəyişikliklə, əmək pensiyasının minimum məbləği 2022-ci ilin yanvarın 1-dən 20% artırılaraq 240 manat olacaq. Qeyd edək ki, 2021-ci il üçün əmək pensiyasının minimum məbləği 200 manatdır. Dəyişiklik layihəsi səs verməyə çıxarılaraq bir oxunuşda qəbul edilib.